Paşa Private Banking olarak sizin iqtisadi məsələlərlə bağlı həssaslığınızı yaxşı anlayırıq. Məhz bu səbəbdən, harda olmağınızdan asılı olmayaraq, özəl bankçılıqda xüsusi yanaşmamızla xidmətinizdəyik. Sizə təyin ediləcək fərdi özəl bankçılıq mütəxəssisi, gündəlik bank köçürmələrindən tutmuş, aktivlərin idarə edilməsi üzrə geniş strategiyanın hazırlanmasına qədər tələb olunan dəstəyi göstərəcək. Müştərilərimizə daşınmaz əmlak tapmaqda yardım edirik. Mütəmadi tibbi yoxlanış ya da doğru müalicə müəssisəsinin seçilməsində sizə kömək edə bilərik. Övladlarının təhsili haqqında düşünən müştərilərimiz dünyanın aparıcı təhsil mərkəzlərinin təklif etdikləri ən son proqramlar haqqında məlumatı bizdən ala bilərlər. Vaxtın və vəsaitin dəyərini bilənlər üçün. Paşa Private Banking.